Dünən 18 iyul tarixində Beynəlxalq Muğam Mərkəzində çox maraqlı, çox gözəl, mən deyərdim ki, çox möhtəşəm bir konsert olub. Ya fon musiqiçisinin piyanoçusunun ifasında elə biz qonağımızı studiyamıza dəvət etmişik. O maraqlı, möhtəşəm konsertin bütün təfərrüatlarını elə qonağımızın, daha doğrusu səbəbkarın, solistimizin öz dilindən eşidəcək. Qonaqlarımızı təqdim edirəm sizə böyük məmnuniyyətlə, əziz tamaşaçılar. Beləliklə, Yaponiyalı piyanoçu Nakamura Tempeini bizim qonağımızdır və Tempeini bizim qonağımızdır və bizimlə ünsiyyətdə bizə yardımcı olacaq Günel xanım Yüzbaşova. Hər birinizi salamlayıram. Xoş gəlmişsiniz Azərbaycanımıza, bizim Bakımıza, bizim proqramımıza, səhər çağına xoş gəlmişsiniz. Dünənki konsertinizdən bir az sonra, amma mən istərdim ki, sizin musiqi kariyeranızın başlanğıcından başlayaq. キムコさんとちょうど聞きますが、で最初はナカムラテンペイさんのこのどうやってその音楽を始めたかピアノを弾き始めたかのちょっとストーリーを聞かせていただきたいんですね。わかります。サラン。サラン。サラン。よろしくお願いします。そうですね。まあ6歳ぐらいからピアノを始めたんですけれども、まあ兄と姉がピアノをやってたので、まあ同じピアノ教室に通って勉強することになりました。 Əslində, mən 6 yaşından artıq piyano ifa etməyə başlamışam. Böyük qardaşım, həm də böyük bacım hər ikisi piyano ifa etdiyinə görə mən də onlarla eyni məktəbdə piyano ifa etməyə başladım. De, ma, ano, Hanshin Daishinsai de 14 say qırayındakini iye gə zənkay sürün desine. De, ma, sonu qırayna jikini ma, piyano mə yəmə çatdan deskeredomo, mata 17 say qırayındakini Shinkei Ongaku Senmon Gakkouni itte piyano yəri hacimeru. そしてその後大学に行ってクラシックをしっかり勉強するっていう風な形になってます。 Əslində, 14 yaşında Yaponiyanın Kobe adlanan bir şəhərində çox böyük bir zəlzələ baş vermişdir. Həmin o zəlzələndən zərər çəkmiş ailələrdən biri də biz olmuşuq. Bizim evimiz dağılmışdır həmin o zəlzələ zamanı. Və ondan sonra mən müəyyən müddət piyano ifa etməyi dayandırdım. Və 14 yaşda yenidən piyano ifa etməyə geri döndüm. Və o yaşda mən artıq piyano məktəbinə profesional olaraq ifa etmək üçün tədrisə başladım. Və son olaraq mən eyni zamanda bu üzrə klasik piyano ifaçılığı üzrə də universitetlə təhsil almağımı da, təhsilimi davam etdirdim. Və təhsilini davam etdirmək üçün əziz tamaşaçılarımız, bizim Yapon musiqiçimiz Amerika Birləşmiş Ştatlarına, New York şəhərinə yollanır. Orada təhsilini daha da mükəmməlləşdirir. Və mən istərdim tamaşaçılarımıza bir məlumat verim ki, bizim qonağımızın çox maraqlı bir sənət yolu varmı deyək, çox maraqlı bir istiqaməti var. Yəni, ifa elədiyi fortepiano kimi çox böyük bir diapazonda çıxış edir. Bəzən möhtəşəm konsert salonlarında UNESCO-nun qeyri-mədəni maddi irs kimi daxil olmuş möhtəşəm konsert salonunda, bəzən də müxtəlif gözəl şəhərlərin küçələrində, bəzən qatar yollarında, dayanacaqlarda öz ifalarını sərgiləyir. Bu da çox mənə maraqlı gəldi və mən həmən fortepiano ilə onu əlaqələndirdim. Çünki ən gözəl, ən geniş diapazonlu alətlərdən biri də fortepianadır. Elə sizin də, hörmətli qonağımız, fəaliyyətiniz çox geniş bir diapazondadır. Nədən gəlir bu his, haradan yaranır bu his? Bax, belə çox şaxəli ifalar. 日本でのその大学での勉強の後には中村さんがアメリカに留学されて、そこでニューヨークで大学に通ってたと思いますが、で、その後は私がいろいろ調べた限りは中村天平さんがピアノの弾き方なり、そういう様々なこと場所ではコンサートされてるんですけど、もう本当に完全に違う雰囲気の会場ではコンサートされてるふうに把握してます。大きなコンサート会場であれば、ユネスコ世界遺産を回っていろいろな場所でコンサートされたり、で、あとはそういう普通のストリートミュージックとか音楽とかはそういうのをされてるのもありますし、駅の近くとかではそういうのもされてるのあるんですけど、なぜこんなに違ういろんなところでコンサートされてるようなんでしょうか。 大学卒業した後、ニューヨークに留学したのは、やっぱり僕の音楽っていうのは、クラシックとかジャズとかポップスとか映画音楽とか、いろんな音楽のミックスなんですね。だったらニューヨーク、アメリカに行って勉強するのが一番いいと思ったんですけれども、で、その後、ヨーロッパに行ったりして、ツアーとかやったりとかしだして、で、いろんな会場で演奏するんですね。で、ストリートもよくやったりするんですけれども、で、僕は、例えば、日本だと、ピアノって、
なんだろう、ちょっとこうセレブな人たちの、音楽であったり、ちょっとこうなんていうのかな、そのエリートの人たちの音楽みたいな感じで考えられることはあるんですけれども、そうじゃなくてピアノ音楽ってすごい面白いから、やっぱりストリートで弾いたらピアノに今まで興味なかった人たちも、あ、ピアノって面白いんだと思ってもらえるんじゃないかなと思って、ストリートとかいろんな場所で弾くようにしましたね。要はピアノに今まで興味なかった人たちにもこうなんか届けたいなと思った。Belə əslində mənim bəstələdiyim, ifa elədiyim musiqilər piyanoda həm klassik, həm pop, həm caz demək olar ki, müxtəlif janrların müəyyən bir-birlə miksi olduğuna görə mən düşündüm ki, mənim New York-a, məhz Amerika'ya xaricdə təhsil alaraq onu daha da təkmilləşdirməyə uyğun ola bilər. Və daha sonra mənim Avropa turlarım başladı. Avropada müəyyən konsertlər verməyə başladım və başa düşdüm ki, sadəcə böyük konsert salonlarında biz ifa edərkən burada müəyyən bir elit təbəqə üçün nəzərə tutulmuş bir konsertə çevrilmiş olur. Amma mən düşündüm ki, daha çox normal halda adətən piyanonla təmasda olmayan insanların da belə dinləyə biləcəyi, daha geniş kütləyə çatdıra biləcəyim ifalar edeyim. Yəni xalqın arasında olum, küçələrdə, müəyyən dayanacaqlarda özüm piyano ifa edeyim. Ona görə də məhz o meydanlarda ifa eləmək üçün mən piyaninanı müxtəlif platformalarda ifa etməyə başladım. Çox maraqlı yanaşmadır, çox fərqli bir yanaşmadır və təbrik edirəm sizi. Mən istərdim ki, dünənki konsertinizə bir nəzər salaq. Əziz tamaşaçılarımız, dünənki konsertdə bir çox əsərlər ifa olunub. Fragmentimizi indi mi izləyəcəyik, əziz rejissorumuz? Tamam, onda konsertdən bir fragment izləyək, sonra mənim suallarım olacaq bizim konsert haqqında, dünənki konsert haqqında. Təşəkkür edirik, təşəkkür edirik. Çox gözəl yeri gəlmişkən tamaşaçılarımıza qeyd edeyim ki, öz bəstəsini hal-hazırda, öz kompozisiyasını bizim üçün ifa elədi. Doğrudan da söylədi kimi, həm şərq, həm qərb musiqisindən müəyyən elementləri ön plana çəkdi cənab Tempeyini. Cənab Tempeyini. Amma konsertdə, əziz tamaşaçılarımız, mən sizə söyləyim ki, ən maraqlı, ən diqqət çəkən məqamlardan biri də bu oldu ki, Azərbaycan himnini çox gözəl icra etdi və salon da onunla bərabər bu himni oxudu, özü də ayaq üstə. Var mı əziz rejissorumuz, Araz bəy, o kadrlarımız? Aa, var, var. O möhtəşəm anları izləyək bərabər. Thank you.
Çok güzel, çok güzel. Teşekkür ederiz. Biz size minnettarız bizim müziğimize. Bize verdiğiniz değere göre yer gelmişken onu da əlavə edeyim ki, öz şəxsi Instagram səhifəsində bax, məhz konsertin bu yerini belə deyək, öz profilində paylaşıb, öz izleyicilerinden bu gözəl anları paylaşıb. Bir daha teşekkür ederiz. Bir məqam da var ki, ad günündə qeyd olundu konsertdə. Bugün ad günüdür. Dünən də bizim tamaşaçılar onu təbrik etdi. Happy birthday to you, cənab Tempeyini. Uğurlar arzuluyoruz size. Ad gününüz mübarek. Ad gününüz mübarek. Təbrikler. Mən istərdim ki, sizin sənətinizin müəyyən inceliklerinden danışaq. Hansı ki, bax, bu konsertdə icra olundu. Yeri gelmişken Azərbaycana səfəriniz məhz Avropa turu çerçevesinde həsr olunmuşdu. Avropanın bir sıra möhtəbər ülkelerinde, bir sıra şehirlerinde konsert verdiniz ve Azərbaycana geldiniz. Bakımızı necə gördünüz? Azərbaycanımızı necə gördünüz? Bu Odlar Diyarını, Gündoğan ölkənin vətəndaşı Odlar Diyarını necə gördün? Bak, bu cümleni tercüme edin, xayiş edirəm. Konkayva sono orijinaldan lakugumida Azerbaycan homon sare territoria omoy masuga te bakunitsite do omoy maska do yukando de sho kanji de sho ka kanso de sho ka te chinami ni kono hino deru kuni kara hino kuni no Azerbaycan homon shite do yukankaku de sho ka hai sou desu ne ma kyou de Azerbaycan 3 kame nan desu keredomo 1 nichi mi ni kankou shite 2 kame wa ma konsato shite tte iu kanji de ma sono dore demo ieru desu keredomo au shita ga sugoi shinsetsu nan desu ne ma kekkou nan ni mo komatte nai no ni nanka komatte iru no ka itte koe kakete kuretari toka sou iu nanka shinsetsu na nanka hito natsukkoi bubun をすごくまず感じましたね。あとその街並みであったりちょっとこう郊外の方の、まあ、田舎の景色とか見てもヨーロッパでもないアジアでもないなんか独自のものがあるなと思ってすごい感動しました。もちろん日の出る石とかあと壁画も見ましたし旧市街の、宮殿も見たし、まあ、そのどれもがやっぱりヨーロッパにもアジアにもない独特の素晴らしいものだと思いました。Bəli, artıq mənim Azərbaycanda bugün üçüncü günümdür. Birinci gün biraz da turistik yani gəzintim oldu. İkinci gün konsert oldu. Bugün artıq üçüncü günümüzdəyəm. Və çox gözəl bir, belə deyim, məqamlardan biri odur ki, Azərbaycanda hara getsəm, insanların mehribanlığı ilə çox nəzakətli şəkildə mənimlə davranırlar. Hər yerdə hətta kömək lazım olmasa da belə öz köməklərini, öz, belə deyim, dəstəklərini mənə təklif edirlər. Bu çox sevindirici bir haldır. Və nə Avropa, nə də Asiya, tam olaraq nə Avropadır, nə də Asiyadır. Çox unikal bir mədəniyyət. Öz özəlliyimiz var. Özümüzə xas və qonağımız da bunu sezib, mən çox məmnun oldum. Çox malik olan bir, necə deyim, ölkə olduğunu başa düşdüm. Və əlbəttə ki, həm şəhərlərdə, həm müxtəlif şəhər kənarı ərazilərində özünə məxsus gözəl yerlərini gördüm. Həm Yanardağda, həm Qobustan qaya rəsimlərində də mənə oldum. Qobustanda da oldu, vaxt oldu. Bəli, onları da artıq gəzdim və bir çox içəri şəhərində, bəzi yerlərində oldum və çox bəyəndim. Çox gözəl, təşəkkür edirik sizə. Bax, Azərbaycanımız haqqında bax, belə bir fikirdə olduğunuz üçün. Biraz əvvəl sizin ifanıza qulaq astıq orada konsertdə. Mən çox məmnun oldum. Yəni bir müəllif olaraq, müəllif həm də özü öz əsərini ifa edir. Bu doğrudan da çox gözəl bir hissdir, duyğudur və o duyğunu birə-bir tamaşaçıya çatdırır. Siz də söyləyin bunları zəhmət olmasa. で先ほどコンサートのそういう動画を見てたんですけれども確かに私が音楽家として感じたというのはその中村天平さんが自分が作曲化された曲のその心を入れて心を込めて 100% 皆さんに自分の感情を伝えているそれはみんなには伝わっていたと思いますその感覚。でで biz rica etsek canlı canlı bizim stüdyomuzda o güzel bestelerinden birini bir kısa olarak bizim için ifa edebilir mi? Bütün heyetin tabii ki tamaşaçıların da üreyici olar. O zaman buyurun. Kamiya Doru Michi diye bir köyü de, ma, Japon'un jinja toka. O tera toka, soyunu imeji şitir köyü de. Bugün size xüsusi ruhani yol yani ve de yani xüsusi olarak bu cür belə deyim ruhani yol deyilen bir Japonya'da olan kompozisyonu öz bəstələdiyim kompozisyonu ruhani yol. Bəli. Yani bu xüsusi olarak yani spiritual road deyirlər buna. Yani xüsusi olarak bu cür mənəvi cəhətdə mənim üçün əhəmiyyət daşıyan ruh halımı təzahür eləyən bir kompozisiya.
çok güzel. Seher seher insanların duygularına, hislerine tercüman olmak her müzikçide bu işe alınmır. Tabii ki bizim as ifaçımız. Buyursun, sahne sizin. Arigato, arigato. musikçimize kulağı asanda, Cənab Nakamura Tempeyni'ye kulağı asanda, yani ben bir dinleyici kimi bunu sezdim. Çok bol informasiyalıdır. Yani dünya musikçisinden, belki de onun içinde bir Azerbaycan musikçisinden de kaynakları var, esintileri var. Azerbaycan musikçisi demişken, konağımızdan soruşaq, bizim milli musikimizi, bizim muğamımızı eşitti mi, dinledi mi? Azeri muğam. でこの今の出演を聞いて私が思ったのは中村天平さんは世界の各国の様々な音楽の話も入れて心を込めてそこにはアジアのちょっとだけニュアンスも入ってればヨーロッパのニュアンスも入っていて様々な国の音楽が混ざってる感じのニュアンスが伝わってきました。で、あとはその様々な音楽国の曲といえばアゼルバージャンの音楽伝統的な音楽ムガームについて聞いたことがありますか。それをアゼルバージャンに来て聞きましたか。あ、昨日聞きました。どうなんですか、ディナーでメモが見てたから。すごい素晴らしくて、まあリズムが、まあ結構こう多彩で複雑で、かといってそのリズムの中でもちょっとこう なんていうんですかね、日本語で表現しにくいんですけど、よたってるっていうか、ちょっと粘りのあるっていうか、そういう本当に民族音楽独特の感じの素敵な音楽でしたね。
Böyle ritimlerini çok beğendim. Ritmin içerisinde çok büyük mürekkebliği, aynı zamanda çok büyük müxtəlif, yani belə deyim, təzadlı hallar var. Girintiler, çıxıntılar. Aynı zamanda bəli, girintili, çıxıntılı, çok büyük, böyle bir necə deyim, büyük bir fərqlər olan musiqidə, yani tonlarda büyük fərqlər olan, ritimlerdə büyük fərqlər olan, çok mürekkeb ve aynı zamanda çok güzel ritimler olan bir musiqidə, onu çok beğendim. Ve əsl hiss olunur ki, doğrudan da milli, hansısa bir ənənələrə dayanan bir musiqidir. Bəli, yeri gəlmişkən bizim muğamımız musiqinin bir neçə janrlarında özünü çok güzel tezahür edir ve sizin şərq-qərb kompozisiyalarınızda məncə muğam sinteze de çok güzel olur. Yani şərqin nəzərə alsaq şərq musiqisinin özəyi muğamdır ve siz de şərq musiqisində bu muğamdan kaynaklanarak müəyyən kompozisiyalar məncə daha güzel kompozisiyalar yarada bilərsiniz. De, na kamar sama kongo no sakyo ko ni mo moshi kon ko Azerbaijan mo gamu mo kite sore o zeki tsukawase te koyu anja no funiki mo Azerbaijan no mo gamu no funiki mo irete tadakereba. Sadece fikir olarak. Ben de düşünürüm ki geleceğe de böyle muğam olsun ve bu cür yani müzik elementlerini öz bestelerimde istifade edebilirim. Çünkü rock müziksinde, caz müziksinde, müziğinin bir neşe janrlarında muğam sintezleri özünü çok güzel müsbet neticelerini gösterir. Muğamı en sonunda olsun, rock'un arı, caz'ın arı, sonu zaman zaman korabı da en son sarıda oluşturur, kökü marun oldu. Zekitim olsun, muğamı da, imanı piyano en sonu, ona nikana korabın arı, sonu en son, fıkısı o çoğu da ki, sonu yosu ireta, ama ongaku va kekko minasan tanışmerin canay kana da olmayması. Nanka rock'u da pop'su ni mo muğamı da ağı da olmayması. Tokuni caz'ı va mazı yasın canay desu ka ne? Ben de düşündüm ki hem pop musikisinden hem rock musikisinden, xüsusilə de caz musikinden muğamın sintezi çok güzel alınabilir, çok güzel elementler karşılıklı şekilde alınabilir. Bəli, ümumiyyətlə, mən buradan təşəkkürlərimi istəyirəm bildirim Yaponiya səfirliyi, hansı ki Azərbaycanla Yaponiya arasında diplomatik münasibətlərin yaranmasının 30 illərinə həsr olunmuş bir neçə maraqlı tədbirlər biz də gücümüz nisbətində sizə təqdim edirik. Bu silsilə tədbirləri növbətlərindən biri də bax cənab Nakamura Tempeyinin Azərbaycanda Beynəlxalq Muğam Mərkəzində konsertidir. Onu da bir daha söyleyeyim sizə ki Avropa turu çərçivəsində Azərbaycana səfər edib. Çox maraqlı bir səfərdir. Özü öz avtomobili ilə xoşlayır dünya səyahətinə çıxmaq və arzu etdiyi ölkələrdə, arzu etdiyi şəhərlərdə mütləq həm xalqla görüşür, musiqi vasitəsilə öz piyanosu ilə, həm də maraqlı konsert salonlarında, hansı ki UNESCO tərəfindən qorunan konsert salonlarında öz konsertini verir. Son Sevinç xanım, siz tərcümə eləyin, mən son Günel xanım, üzr istəyirəm. Sualımı istəyirəm, ünvanlayım. Bax, belə gözəl bir vəsilə ilə yola çıxan musiqçinin təbii ki planları bitməz. Yeni planlar haqqında da məlumat öyrənək. Konkora taşkani Nakamura sama Europa tsuano va kugumi de ma kon Azerbaijan ni kora eterun desu kono ama eno Europa tsuo de mo jibun no kuruma de mo unten shi nagara sono sama sama na sono Europa no kuni wo mawatta koto ga arimasu. Bu shabitta hoga ii desu ka? Biraz yani bu hakta da məlumat versin ki necə öz maşınıyla Avropa əgər imkan varsa. Bəli, buyurun. İçiyo sono Oranda de cibunun sono kuruma to karavan o konuyu işte sonra de Avrupa 47 kakuku o zembu ma hotondo kuruma to karavan de maru to. Ne sono kakuchi o konserto ato street performance o şite iku っていう ma zembu de 2万 kilo gurai wa 3万 kilo gurai wa hasiru tsuwa nan desu keredomo. Hai, ima sono dochu de Azerbaycan wa 飛行機 できました. Beləsində bu Hollandiyadan başlanan bir turlardan biri oldu. 47 ölkəni mən maşın və eyni zamanda da karavan deyilən, yəni maşın evlər belə deyək, bunu kiraya eləməklə demək olar ki 47 ölkədə tam olaraq dolaşaraq konsertlər verdim. Ola bilər konsert salonlarında, bəziləri küçə musiqiləri kimi oldu və demək olar ki cəmi 20 min və hardasa 30 min kilometrə qət edərək bir yolda, yəni ki bir yol qət etmişəm ki bu cür Avropa ölkələrinə gəzim və orada konsert verə bilim. Azərbaycan isə amma bu dəfə təyyarə
təyyarayla gəlmişəm. Hə, bu dəfə təyyarayla gəlmişsiniz. Sizə bu yolda uğurlar arzu oluruq və son sualımız gələcək planlarınız haqqında, gələcək layihələriniz haqqında bizə bir neçə kəlmə söyləyərdiniz, zəhmət olmasın. そうですね。やっぱりこのヨーロッパ全国ツアー、まあそれを経てそのヨーロッパ各地で感じたその感動とかそういうものを曲にしていきたいと思ってるんですね。まあそれが出来上がるのは来年ぐらいなんで、それをちょっと楽しみにしていてもらえばいいなと思います。あとなんか視聴者に一言伝えてもいいですかね。いいですか。あ、まあ今日誕生日なんで街中で見つけたらあのハッピーバースデーって言ってほしいっていうのと、まあ YouTube と Instagram あのフォローしてくださいっていうのと、I love Azerbaijan. Thank you. Ve elbette ki ben bu Avrupa turunu başa vurduktan sonra düşünürüm ki orada hissedildiğim bütün bu eşittiğim musikiler, insanlar görüştüğüm bu gördüğüm təsiratları toplayarak yeni musikiler besteliyim bütün bu təsiratlarla ve tahminen gelen ile yakin ki bunlar təsadüf edeceğim benim artık yeni inşallah. Bir belediyem bestelerimin çıkmağı ve ben tamaşaçılara seslenmek istedim ki bugün benim doğum günümdü. Beni yolda kimse bu günleri görse bana doğum gününü tebrik edebilir, happy birthday bana diyebilir. Aynı zamanda da ben istedim ki herkes benim YouTube kanalımı ve diğer yani sosyal medya hesaplarımı izlesinler ve I love Azerbaycan, yani Azerbaycan'ı seviyorum. Bəli, çok güzel. Biz de size teşekkür ederiz, biz de sizi seviyoruz. Bütün heyet adından, bizim Səhərçağ kollektiv adından bir daha ad gününüz, happy birthday, ad gününüz mübarek olsun. Size yeni yeni uğurlar arzuluyoruz. Bu arada Günel Hanım, size de dərin teşekkürümüzü bildirir ki, siz bu işte bize yardımcı oldunuz. Ünsiyetimizi daha da rahatlaştırmak için, bak siz öz tercümenizi elədiniz. Çok sağ olun, minnettarıq size. Aziz tamaşaçılarımız, Yaponyalı bir güzel ifaçı, as bir ifaçı bizim piyanist, piyanoçumuz bizim qonağımız idi Nakamura Tempeini. Minnettarıq, teşekkür ederim.